Müğənni Günel Ələkbərova sosial şəbəkədə etdiyi paylaşımlarının altında xoşagəlməz rəylərə görə həmin adamları blok etdiyini deyib. Yeniçağ az açıqlama verən müğənni lazım gələrsə onları polisə verəcəyini belə gizlətməyib. Öz səhifəmdə nəsə paylaşıram, bəzilərini xoş gəlmir. Başlayırlar təhqiramiz şəhərlər yazmağa. Onu dərhal blok edirəm. Deyirlər ki, buna bax, müğənnidir, amma tənqidi açıq deyil. Adama deyirlər ki, müğənni də insandır. Onun əsəbləri dəmirdən deyil ki, heç kimin ixtiyar yoxdur ki, müğənni təhqir etsin, onun paylaşımlarının ya da fotolarının altında ağzına gələni yazsın. Onlar tənqidlə təhqiri ayıra bilmirlər. Adama deyirlər, başından böyük danışma. Mənə qarşı belə təhqirlər olarsa, həmin adamla sərt davranaram. Qanunlarımız yaxşı işləyir. İnsanların şərəf və ləyaqətini alçaldan şəxslər qanun qarşısında cəzasız qalmır. Vaxt deyirəm eşitsinlər, mənə qarşı belə təhqirlər olarsa, verəcəm polisə, qoy cəzalarını çəksinlər. Statın sonu.